Türkiyədən dəhşətli görüntülər. Binalar yerlə bir olub. Türkiyənin Elazığ vilayətində baş verən 6.8 bal gücündəki zəlzələdən sonra bir neçə tikili yerlə bir olub. Yerli kütləvi informasiya vasitələrinin verdiyi məlumata istinadən xəbər verir ki, bölgədə çəkilən görüntülərdə binaların ciddi şəkildə zərər gördüyü, bir neçə tikilinin isə tamamilə dağıldığı əks olunub. Dağıntılar altında çox sayda insanın qaldığı deyilir. Elazığda baş verən zəlzələ nəticəsində azı 8 nəfər həyatını itirib, 300-ə qədər yaralı var. 6.8 bal gücündəki zəlzələdən sonra bölgədə 30-dan çox aftershock qeydə alınıb. Zəlzələdən sonra 39 nəfər dağıntılar altından sağ çıxarılıb. Hürriyet.org reporta istinadən xəbər verir ki, bunu Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu bildirib. Onun sözlərinə görə təbii fəlakət nəticəsində Elazığda 18, Malatyada isə 4 nəfər ölüb. Bir çox məsələlərdə qonşulardan geri qalırıq. Korrupsiya səviyyəsinə görə Azərbaycan Cənubi Qafqazın ən korrupsiyalaşmış dövləti olsa da, İran və Rusiya ilə müqayisədə yaxşı görsənir. Azərbaycan qonşularla müqayisədə necə görsənir? Müqayisə əsasında fərqləri və müxtəliflikləri daha aydın görmək mümkün olduğuna görə son zamanlar bu üsula tez-tez müraciət edirəm. Bu dəfə də mötəbər beynəlxalq qurumların apardığı tədqiqatlara istinadən Azərbaycanın quru sərhədləri olan qonşu dövlətlərlə müqayisədə durumunu xarakterizə edən göstəricilərin müqayisəsini təqdim edirəm. Hürriyet.org xəbər verir ki, bu fikirlər Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri, iqtisadçı alim Quba İbadoğluna məxsusdur. İqtisadçı alim bildirib ki, insanın inkişafı, korrupsiyanı qavrama və demokratiya indekslər əsasında tərtib olunan və bu yazının şəkli bölməsində yerləşdirilən cədvəlin məlumatları eyni metodologiyaya əsaslanır və 2019-cu ilin nəticələri əsasında son vəziyyəti xarakterizə edir. Diqqətlə baxın. Görəcəksiniz ki, bir çox məsələlərdə qonşulardan geri qalır. Bəziləri üzrə irəli çıxa bilmişik. Belə ki, cədvəldə təqdim olunan insanın inkişafı üzrə Azərbaycan, hətta cənub qonşusu İranla müqayisədə belə zəif mövqedə yerləşdiyimiz bölgədə ən pis durumdadır. Korrupsiya səviyyəsinə görə Azərbaycan Cənubi Qafqazın ən korrupsiyalaşmış dövləti olsa da, İran və Rusiya ilə müqayisədə yaxşı görsənir. Demokratiya indeksində isə biz bölgədə yalnız İrandan üstün durumdayıq, digər 4 dövlətdən pis mövqedəyik. Məlumat üçün onu da əlavə edim ki, insanın inkişafı indeksi özündə 3 vacib göstəricini adam başına düşən milli gəlir, savadlılıq və orta ömür uzunluğu ehtiva edir. Göründüyü kimi, insanın inkişafı, iqtisadiyyatın, təhsilin və səhiyyənin durumu əsasında qiymətləndirilir. Qubad İbadoğlu hesab edir ki, bu göstəricini yaxşılaşdırmaq üçün iqtisadi artımı sürətləndirmək, təhsil və səhiyyənin keyfiyyətini yüksətməliyik. Buna isə yalnız kompleks və gerçək istatlarla nail olmaq mümkündür. Gördüyümüz bu cədvəldə Azərbaycanda insanın inkişafı, korrupsiya və demokratiya indekslərinin qonşu dövlətlərlə müqayisəsi əks olunub. 2019-cu ilin nəticələri üzrə. İnsanın inkişafı indeksi 189 ölkə arasında Azərbaycan 87, Ermənistan 81, Gürcüstan 70, Rusiya 49, İran 65, Türkiyə 59-cu yerdədir. Korrupsiyanın qavrama indeksi 180 ölkə arasında Azərbaycan 126, Ermənistan 77, Gürcüstan 44, Rusiya 137, İran 146, Türkiyə 91-ci yerdədir. Demokratiya indeksi 165 ölkə arasında Azərbaycan 146, Ermənistan 86, Gürcüstan 89, Rusiya 134, İran 151, Türkiyə 110-cu yerdədir. Bu mənbə BMT Beynəlxalq Şəffaflıq Ekonomik İnteligens Unitə əsaslanır.
Alim Paşa Məmmədovun paşalıq niyyəti Şəmkirin icra başçısı rayonda özbaşınalıq edir. Ölkə prezident İlham Əliyevin son vaxtlar keçirdiyi islahatlar və uğurlu kadr siyasətini hər bir vicdanlı Azərbaycan vətəndaşı alqışlayır. Yeni təyin olmuş icra başçılarının əksəriyyəti qəbul günlərini ləğv ediblər. Beləliklə vətəndaşların rəğbətini qazanıblar. Vətəndaşlar ayın, həftənin, günün istənilən saatında onu narahat edən problemlərlə əlaqədar başçının qəbuluna gələ bilərlər. Vətəndaşlara belə münasibət isə əsl xalqa xidmət etmək deməkdir. Onda həmin yerlərdən də şikayətlər az olacaqdır. Amma çox təəssüf ki, bir neçə dəfə kütləvi informasiya vasitələrdə qeyd olunub ki, Prezident administrasiyasından daxil olan şikayətlərin sayına görə Şəmkir birinci yerdədir. 2014-cü il oktyabr ayının 8-də Alim Paşa Məmmədov Şəmkir rayonuna icra başçısı təyin olunandan sonra bu birincilik başlayıb. Şəmkir əhalisinin qara günləri də həmin tarixdən yaranıb. Adı bir çox korrupsiya əməllərində hallanan Alim Paşa Məmmədovun da özbaşınalığı zaman ötdükcə artıb. Dəyərli oxucular, Alim Paşa müəllimin bir neçə özbaşınalıq faktını sizin nəzərinizə çatdırıram. Atabank Açıq Səhmdar Cəmiyyətinin 2015-ci ildə güzəşli qayda üzrə uzun müddətə, yəni 10 ilə götürülmüş kreditlərin hesabına iş yerləri, əmək fəaliyyətləri yoxdur. Milyonlarla pul vəsaiti mənimsənilmiş, israfçılıqla yox edilmişdir. 2015-ci ildə Şəmkir Bələdiyyəsinin təsisçiliyi ilə yaradılmış Abad Şəmkir Məhdud Məsuliyyətli Cəmiyyət natural su zavodu tikintisi üçün Atabankdan 10 il müddətinə 700 min manat pul götürmüş, istismar müddəti başa çatmış, şəhərin futbol meydançasından sökülən tikinti materialları, şifer dam örtükləri, dəmir armaturlar hesabına zavod ərsəyə gəlmiş. 2 ay işlədikdən sonra işçilərin əmək haqları ödənilmədən su zavodu bağlanmışdır. Bunun səbəblərindən biri pulun mənimsənilməsi üçün köhnə, işlənmiş su xətti avadanlıqlarının alınması olmuşdur. İşçilər bu günə dək əmək haqlarını ala bilmədikləri üçün şikayətçidirlər. Şəmkir rayon icra başçısı Alim Paşa Məmmədovun bu və ya başqa özbaşınalıqlarından daha ətraflı xəbər tutmaq istəyirsinizsə, o zaman Hürriyet.org saytına Alim Paşa Məmmədovun paşalıq niyyəti ad altında olan yazını oxuya bilərsiniz. Azərbaycanda misilsiz saxtakarlıq. Şagird həm Bakıda, həm Amerika Birləşmiş Ştatlarında təhsil alır. Bakı şəhər 53 saylı məktəbdə ötən dərs ilində 9-cu sinfi bitirmiş Nigar Bayramlı bu dərs ilində Amerika Birləşmiş Ştatlarında təhsilini davam etdirir. Bu barədə OXAZ-a daxil olan məlumatda qeyd edilib. İddiaya görə onun adı 53 saylı məktəbin 10-cu sinif şagirdi kimi saxlanılıb. Şagirdin adı 1-ci yarım ildə sinif jurnalında yazılaraq davamiyyəti qeyd edilib. Məktəbin direktoru Frəngiz Həmidova bunun ciddi saxtakarlıq, hətta cinayət tərkibli olduğunu bilsə də, şagirdin kağız üzərində təhsil almasına şərait yaradıb. Məlumatda qeyd edilib ki, bununla bağlı Bakı şəhər üzrə təhsil idarəsi tərəfindən faktla bağlı araşdırmalara başlanılıb. Bu araşdırma hələ başa çatmasa da saxtakarlığın qarşısını alıblar. Frəngiz Həmidova bu işdən qurtulmaq adı altında bütün müəllimlərdən adam başına 150-200 manat yığıb. Bir sözünü iki etməyən direktorun bu yığım reydi müəllimləri özündən çıxarıb və hadisə ictimailəşib. Məsələ barəsində Bakı Şəhər üzrə Təhsil İdarəsi cavab olaraq bildirib ki, şagirdin həm Amerika Birləşmiş Ştatlarında, həm də Bakıda təhsil alması faktı aşkarlanıb. Bakı Şəhər 53 saylı tam orta məktəbdə aparılan araşdırma zamanı məktəbin ötən tədris ili məzunu 9-cu sinif Amerika Birləşmiş Ştatlarında təhsil aldığı bildirilən Nigar Bayramının adının məktəbin sinif jurnalında qeyd olunması, 10-cu sinif şagird kontingentinə daxil edildiyi üçün və qiymətləndirmə aparılması faktı aşkar edilib. Ölkə hüdudlarından kənarda olan Nigar Bayramının adının müvafiq qaydalara zidd olaraq məktəbin sinif jurnalında qeyd olunması və qiymətləndirməsinin yol verilməsi olduğu nəzərə alınaraq fakt müvafiq qaydada rəsmiləşdirilib. Faktın bütün təfərrüatına dair Bakı Şəhər üzrə Təhsil İdarəsi tərəfindən müvafiq araşdırma davam edir.